Əuzü billahi minəşeytanir racim. Bismillahir rahmanir rahim. Rabbişrah li sadri və yessir li əmri və həlül 'uqdatam min lisani. Yefkahu kavli. Allahumma salli ala Muhammad və ali Muhammad. Qolmuş şeytanın şərindən Allaha sığınıram. Rəhman, Rəhim olan Allahın adı ilə. Salam əziz tələbələr və bizi kanaldan izdəyan dəyərli həmvətənlərimiz şəriət müəllimliyi kursu. Yəni fık və usul elmlərindən xəbərdar olmaq məqsədilə qısa da olsa məlumatlar verilir sizə ki biz gələcəkdə inşallah şəriət müəllimi işləyə bilək deyə. 26-cı dərs bu gün 15 oktyabr 2024-cü il. Bu kitabın səhifə 276. İndi bax, müqabilində bir iki arasada iki bəreq yarım dərsdir. Bu vaxt müddətində mən çatdırsam hamısını oxuyacam. Çatdırmasam sizə e, vaxt bitdiyi üçün çıxış verəcəm. Mən davam edərəm ki, deyəm siz dərs yarımça qalmasın. Bu mə biz keçən dərsdə oxuduq. Usul elminin məsələləri var idi. Yəni usul elmi nələrə söykənir? Nədən danışır? Onun mənbəyi nədir? Diri Quran, sünnə, sünnənin zahiridir, şərtdir. Xəbər vahid bir mövzu haqqında dinə hədis var. Etibarlıdsa ayə əsasında da ki qəbuldur. Və hədislər haqqında arasında ziddiyyət olur. Mən bu oxlara məlumat verdim və izah elədim. Bu gün dərsimizdədir. Bugünkü dərs. Quran və sünnənin müxtəlif məsələləri. Baxın, Quran və sünnənin. Yəni Quranda olan bəzi xüsusiyyətlər var hədislərimizdə hər hansının. Quranda ayəvi xüsusudur. Quranda ayə var ümumdür. Bu xüsusi və ümumi cəhətlər aiddir və var hər iki əmində də. Quranda var mütləq deyəcəklər mütləqdir. Mütləqdir və ya da qeyd vurur, müqeyyət deyərlər və xodda mucməldir, aşvardır, aydın olur, aydın olmur. Ayə vakı nəsk edir, ləğv edir. Ləğvdən ayə ləğv olunur şoya. Bu xüsusiyyətlərlə sünnə də şərihdir. Yəni elə hər hansı zümkündə olsun ki, o a hansısa ayə kimi bu da nəsk olub. Hədis əvə belə deyirdi. Sonra başqa bir hədis gəlir, deyir ki, "Yo. Flan şey məsələ həkim budur." Niyə? zaman ötdükcə zehindən təkmilləşir və inkişaf olur deyə əbəki hökm dəyişir. Necə ki həkim çıxıq əməliyyatdan və deyir ki, bu əməliyyatdan çıxan xəssiyə su verməyin. Su haramdır yox? Bu naz yandır. Hələ yox. Sağ olsun 4 gün 5 gün keçsin hə. Su verin. İndi bir ortaya sual çıxır. Həkim məlumatı yox idi ki, Aşəm səhv eləmişdi. Həkim indi elim altdı ki, yoxu, yox. Səndi mə su olarmış xəssiyə. Yoxsa necə diri yox, həkim savadlı insandır. Su olmaz ona həqiqətən də. Indi olar. Necə oldu o? Diri, hə, onda indi mən mütəxəssisəm tibb elmində. Bədəni hazır değildi. Hələ bu indi əməliyyatdan çıxıb, içsə də hala o suyu ziyanlı yerdi. Bədəni hazır oldu su qəbul etməliyə indi bir. Uşaq doğulanda heç bir valideyn uşağına xob yezdirmir. Düzdür? Ana südü verirlər, kiçik məhəmdət üstündən indi falan yemək, falan yaş oldu, indi falan yemək, sonra nə yeyir? Düzdür? Bəzi hallarda bizim zehnimiz müəyyən şeyə hazır deyil. Uşağın bədəni hazır deyil doğulanda ki buna e, lətkə, nərə bozbaş yezilsinə. Bizim bəzi hallarda zehrimiz hazır deyil deyə İki məsələn belədir. Keçə üstündən həyində belə eləyir. Adındır. Bu xüsusiyyət hətta ayəmizdə olduğu halda, hətta var hədislərimizdə də. Quran və sünnədən müشərək məsələləri. İki məsələ var ki, həm Quranda var, həm xüsusiyyətlər, həm də hərda var, hədislərimizdə. Bunlar haxslardır. 1. Əmirlər bölməsi. Alərimizdə oğlluğu kimi hər istəyimizdə dədə var əmrlər. 2 nəhilər, yəni qadağalar. Alərimizdə var qadağa falan şeyləməyin, falan şey yeməyin, falan şey içməyin. Şey iç bu qadağalar la, bu qadağalarla onun alərimiz var. Bu qadağalarla onun hər istəyimiz də var. Ümumi və xüsusi elə əmrləri var ki, Quranda ümumdür. Həm ümumdür, Ey İsa və Yəhənnəs, ey insanlar, Əndəci ya yəhəlləzünə əmənū ey iman gətirənlər. Burda hamdı diriyü iman gətirənə aiddir bu. Ya əhləl-kitab ey kitab əhli kimidir? Bütfərässtəri yox yaxud vəhristənləri. Bu da nə? Xüsusi. Ümumi və xüsusi cəhətləri aləmizə olduğu kimi var harda hərəsəmizə həmsinə. Mütləq müqəyyət. Bir balaca oxşur bu ümumi xüsusa, amma müəyyən fərqi var deyəcə bunu. Mütləq halda sözdirsə, mesela ona mənim bir istisna borursam. Məfhum var, məntuq var, məfhum. Bu məntiq elmində bu məsələ var. Məntuq məfhum. Yəni sən bir söz ifadə etsəm və sənin sözünə anlaşılan məntuq ifadə olunmuş, məfhum anlaşılan. Mucmal və mübəyyən, aydın olan və adına olan. Ayə bir sözdür, mənə aid olunmuş. Nə deməkdir bu? Ayə var, oxuyursan səhvin olur. Er-Rəhmanər-Rəhim. Ayə var, deyil, əlif, lam, mim, nə demədi bu? Nasix mənsux. Ləğv edən ayə ləğv olunmuş ayə. Ləğv edən hədisimiz də var, ləğv olmuş hədisimiz də var. Ayələrdə ola onun xüsusiyyətlər hər hansı bir var harda hədisimizdə. Mən bir şey qeyd etdim, burada yoxdur. Sizə lazım olacaq. Paris EM-ə darbi söz verirəm. Məsələf edirəmsə, düşlərdə həm ifadə var, Türkiyədə danışırlar. Məsələn, Allah eləməsə, hər hansı hadisə baş verir ki, 17 kişi, 17 kişi həyatını qaybetdi. Düzdür? Məsələn, o e, xanımdır, qadındır, getsə -si erkək. Əvəllər demişdi, 17 kişi. Deməli kişi bizim dildə cinsdir. Hətta türkçələrdə məxluq. 17 kişi can verdi. Kişinin tərkibində qadın da var, bizim dilə kişi də var. Amma elçiyə deyəndə sıfır kişi cinsidir. Ambizadır. Kişi xüsusi bir cinsdir. Məxluq mənasını deyil. Hərslərdə var ki, fa'ilə racula, racula nə kişi ə chief launch eləs, əgər flanş ship flanş şeyəsə, flançin boynunda flanş şeyəsə, əgər flançi bu cəhətləri flanş sağı var, flan flan, onda hərisi hamısı qadınlara aiddlik şaətidir. Diri yox. Ora kişilə məqsəd nədir? Məxluq adındır. Yəni biz hədisən bəzi mənası anlamırıq, səhv alınıq. Səhv e, tərcümə olunur bəzi hallarda. O görə çalışım ki, mütəxəssisə ilim müraciət. Həvəskarə görə peşəkar.